Vaxtınız xeyir olsun dostlar. 3-cü sinif Azərbaycan dili dərslərini davam etdiririk. Dərsliyimizin 154, 155 və 156-cı səhifələrində yer almış çərpələng mövzusu, mövzu ilə bağlı tapşırıqlar, dil qaydasına aid tapşırıqlarla qarşınızdayıq. Bunları bugün mən sizə izah edəcəm. Mövzuya proqramda 4 saat vaxt ayrılıb, dəyərli dostlar. Mövzuya təbii ki, necə başlayacağıq? Yaxşı olar ki, Qarabağ dedikdə yadınıza hansı sözlər düşür sözləri ilə başlayın. Hazırda təbii ki, övladlarımız zəfər, qələbə, əskər, müharibə, şəhid, torpaq, vətən, azadlıq, Şuşa sözlərini çəkəcəklər. Təbii ki, və istisnasız halda məcburi köçkünlərin öz torpaqlarına geri dönəcəkləri haqqında da qısaca məlumat verməyə çalışacaqlar. Bu sözlərin içərisində şəhid sözünün üzərində dayanmalıyıq və şəhid və şahid sözləri arasındakı fərqləri, daha doğrusu izah etməyə çalışmalıyıq. Şəhid kimə deyilir, şahid kimə deyilir? Şəhid yüksək amal, məslək, əqidə yolunda ölən, həlak olan, canını fəda edən şəxsə deyilir. Yəni, bizim vətən müharibəmizdə, zəfərimizdə bizi bu uğura çatdıran, bu zəfərə çatdıran əskərlərimiz, döyüşçülərimiz məhz yüksək amal uğrunda, vətənin bütövlüyü uğrunda, bir əqidə uğrunda canlarını qurban verərək işğal altında olmuş torpaqlarımızı işğaldan azad etmiş, ancaq özləri bu dünyaya gözlərini əbədi olaraq yummuşdular. Bu şəxslərə biz şəhidlər deyirik, şəhidlər ölməz deyirik, şəhidlər ölməz, vətən bölünməz deyirik və təbii ki, hər zaman, hər yerdə dediyimiz kimi şəhidlər bizim tariximizin ən böyük yazarlarıdır. Çünki biz azadlığımızı da, müstəqilliyimizi də, ərazi bütövlüyümüzü də onların bizim üçün fəda etdikləri canlarına, ruhlarına və amallarına borçluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şahid sözünə keçid alırıq. Şahid nədir bəs? Şahid bir hadisəni, əhvalatı, işi öz gözü ilə görmüş və yaxud da öz gözü ilə görən şəxsə deyilir, dəyərli dostlar. Biz bu mövzunu niyə başlattıq? Çünki çərpələng mövzusu da bu mövzuyla, yəni şəhid və şahid sözləri ilə birbaşa bağlıdır. Hansı ki, indi biz şəhid və şahid sözünü izah etməklə eyni zamanda 155-ci səhifədəki ilk tapşırığı da izah etmiş oluruq, dəyərli dostlar. Gəlin, mətni diqqətlə oxuyaq və daha sonra tapşırıqların həllinə keçid alaq. Şuşanın işğalından düz 21 il keçirdi. Qaçqın qəsəbəsində matəm avu havası var idi. Qadınlar qara paltar giyinmişdilər. Məktəbdə dərslərin çoxu Qarabağ, şəhidlər mövzusuna həsr olunmuşdu. Fəridə müəllimə də bu mövzuda danışdıqdan sonra nitqini belə yekunlaşdırdı. Şəhidlər ölmür, onların ruhu daim vətən övladlarının baş üstündədir. Bu sözləri eşidən Aslan fikirləşdi. Bəs babam niyə gəlib bizi tapmır? Telli düşündü. Mən şəhid babamı ancaq yuxumda görürəm. Dərsdən sonra uşaqlar təllik ilə yığışdılar. Şəhid nənə babalarını xatırladılar. Paşa dedi, görəsən onlar bizi görürlər. Çiçək öz fikrini söylədi. Yox, onların ruhu çox yüksəkdədir. Onlar, oradan biz bax balaca görünürük. Bu sözə eşidən Aslanın ağlına bir fikir gəldi. O, böyük bir kağız parçası götürdü, qarğı kəsti və nəhəng bir çərpələng düzəltdi. Gördüyünüz kimi. Uşaqlar çərpələngin üstünü öz adlarını yazdılar. Aslan, Paşa, Telli və s. Tellinin anası isə ad yazmadı. Bir dovşan şəkili çəkdi. Ana, neyləyirsən? O nədir çəkirsən? Mən Xocalıda oxuyanda bütün dəftərlərim üstündə bu dovşanı çəkmişdim. Mənim atam, sənin baban həmin şəkli görən kimi tanıyacaq. Biləcək ki, buralardayıq. Aslan çərpələngi havaya buraxdı. Çərpələngin altında qırmızı hərflərlə yazılan biz buradayıq sözləri aydınca oxunurdu. Uşaqların adları, balaca dovşan şəkli, kiçik muncuqları xatırladırdı. Onlar inanırdılar ki, şəhid ruhları bu adları möhkəm, hökmən oxuyacaq və övladlarını tapacaq.
Buna uşaqların hamısı inanırdı. Zahid Xəlilin qələmə aldığı kiçik bir hekayə ilə tanış olduq və həmin hekayədə də illərin vətən həsrəti, şəhid ailələrinin özləmi yer almışdı dəyərli dostlar. Keçək sözlük bölməsinə, biz sözlük bölməsinə işğal sözü ilə tanış olduq. Torpaqların zorla başqa dövlət tərəfindən tutulması və zəbt edilməsi deməkdir. Necə ki, uzun illər bundan öncə, 28 il bundan öncə bizim mənfur qonşumuz ermənilərin bizim ölkəmizə hücum edərək torpaqlarımızı zorla, qan axıdaraq, güc yolu ilə bizdən alması buna bariz nümunədir işğala və bu işğal bizim zəfər müharibəmizlə, qələbəmizlə daha doğrusu sona erdi və biz nəhayət ki, onların bizdən qoparmağa çalışdıqları qanadımızı geri qaytara bildik. Birinci tapşırığı az əvvəl izah etmişdiyim şəhid və şahid sözlərinin mənası arasındakı fərqi izah etdiyə soruşur. Birinci tapşırıqda biz az əvvəl bu haqda qısaca izah vermişdik. İkinci tapşırığa keçid alırıq. Mətndə cümlələrin yerini müəyyənləşdir. Onların fotoşəkillərinə baxdılar. Göydə qana çalan çərpənəklərin nəhəng qağayı oxşayırdı. Pəncərələrdə qara yaylıq asılmışdı. Bu tapşırıqda biz təbii ki, gördüyünüz kimi 1-2-3 nömrəli mətndə yazılan xanaların yerinə qoymalıyıq. Qadınlar qara paltar geyinmişdi. Pəncərələrdə qara yaylıq asılmışdı. Deməli, üçüncü cümləni birinci cümlənin yerinə yerləşdiririk. Dərsdən sonra uşaqlar telli ilə yığışdılar. Şəhid nənə babalarını xatırladılar. Onların fotoşəkillərinə baxdılar deyə birinci cümləni isə ikinin yerinə qoyuruq. Və sonuncu cümlə aslan çərpələngi havaya buraxdı. Göydə qanad çalan çərpələng nəhəng qağaya oxşayırdı. Həmin cümləni də üçüncü cümlənin yerinə qoyaraq tapşırığı yekunlaşdırmış oluruq. Əsərdə belə bir obraz yoxdur. Çiçək, zərifə, telli və aslan. Aslan, telli, paşa və çiçək adları obrazlar şəklində mətndə yer almışdır. Ancaq zərifə adı isə obrazların arasında yox idi. Düzgün cavab B variantı olacaq. Əsərdə hadisələr harada baş verir? Əsərdə hadisələr qaçqın və məcburi köçkünlər üçün salınmış bir qəsəbədə baş verir, dəyərli dostlar. Həmin qəsəbədə uşaqların yığışaraq etdikləri bir söhbətdən, çərpələngin hazırlanmasından və hazırlanma məqsədindən ibarət olan bir söhbət idi. Qaçqın qəsəbəsində məcburi köçkünlər üçün tikilmiş bir qəsəbədə baş verən bir hadisə idi. Əsər hansı janrdadır? Nağıl, təmsil yoxsa hekayə, bu isə bizim növbəti tapşırığımızdır. Əsər, dəyərli dostlar, hekayə formasındadır. Keçirik 6-cı tapşırığa. Əsərdə təsvir edilən hadisələr ilin hansı günü baş verir? Əsərdə təsvir olunan hadisələr, dəyərli dostlar, mətndə çox diqqətlə buna baxsaq, çox diqqətlə mətni oxumuş olarıqsa, ilin hansı gününə təsadüf etdiyini mütləq ki, biləcəyik, dəyərli dostlar. Mətndə konkret bir tarix yazılmayıb, dəyərli dostlar, diqqət etsəniz. Hansı məqama olduqca diqqətlə baxmalıyıq? Burada mətin başlayarkən Şuşanın işğalından düz 21 il keçirdi cümləsi bizə mətnin hansı gün baş verdiyini, hadisələrin mətində hansı gündə baş verildiyi şəklində təsvir olunduğunu göstərmiş olacaq. Bunun üçün təbii ki, nəyi bilməliyik? Şuşanın işğal olunduğu günü bilməliyik. Şuşa şəhəri 8 may 1992-ci ildə ermənilər tərəfindən işğal edilmiş və Azərbaycanlıları müdafiə mövqeyindən çıxarmaq halı ilə bu işğal yekunlaşdırılmışdır. Yəni, bu tariximizdə 8 may kimi qeydə alınıb və biz həmin tarixi, işğal tarixini artıq işğaldan azad
olunan tarix kimi qeydə almışıq. Bildiyiniz kimi noyabr ayında Şuşa, noyabr 2020-ci ildə 8 noyabrda biz Şuşanı işğaldan azad etməyə qadir olmuşuq. Təbii ki, bizim şücayətli ordumuz, yenilməz ordumuz bu zəfəri bizə yaşatmışdır. Artıq uzun illər şəkillərdən seyr etdiyimiz çıdır düzü bizim ayaqlarımızın altındadır. Artıq Şuşada quruculuq işləri başlayır. Şuşa tarixinə geri qayıdır, tarixi nəfəsinə qovuşur və təbii ki, biz də Şuşamıza qovuşmuşuq. Gördüyünüz kimi, adi bir cümlə bizə hadisələrin hansı tarixdə baş verdiyini göstərmiş olur. Adi deyildiyimə baxmayın, çox önəmli bir cümlədir. Şuşanın işğalından düz 21 il ötür. Keçirdi deyə cümləsi əslində bizim tariximizə 28 il, tarixi yaddaşımıza 28 il böyük acılar yaşadan bir cümlə idi. Şükürlər olsun ki, hazırda Şuşa işğaldan azad edilib, Şuşa bizdədir artıq və biz çox rahat bir şəkildə Şuşaya gedə, səfər edə bilirik. Oradakı quruculuq işləri ilə də tanış ola bilirik. 7-ci tapşırığa baxırıq. Nəyə görə Tellinin anası çərpələngdə dovşan şəkli çəkdi? Çünki Tellinin anası Xocalıda oxuyarkən onun dəftərinin üzərində, o həmişə bütün dəftərlərin üzərində dovşan şəkli çəkirmiş və o düşünüb ki, övladına bu şəkildə aşılamaq üçün mənim həmin şəkillərimi, o dovşan şəklini görərsə, atam mütləq məni tanıyacaq ki, bu mənim qızımdır deyə, eyni zamanda da sənin baban səni tanıyacaq deyə öz övladına bildirmək istəyir. 8-ci tapşırıqla davam edək. Sən uşaqların yerinə olsaydın, öz istəyini hansı yolla çatdırardın? Bu artıq fərdi bir tapşırıqdır. Hər uşaq özünə məxsus bunu cavablandıra bilər. Mümkündürsə, buraxın öz təxəyyülləri ilə və uşaqlar həmin istəkləri dilə gətirə bilsinlər. Uşaqlara məktub yazaraq öz arzu istəklərini ifadə et. Bu tapşırığı bu şəkildə verə bilərsiniz, əziz müəllimlər və valideynlər. Sinifdə dostuna məktub yaz şəklində, ona öz arzu və istəklərini qeyd edərək məktub yaz şəklində tapşırıq verə bilərsiniz evə. Göy rənglə verilmiş cümlədə hansı sözlər sual bildirir deyə soruşur. Göy rəngdə bəs babam niyə gəlib bizi tapmır cümləsində niyə gördüyünüz kimi niyə sözü sual bildirir və bəs sözü də təbii ki burada cümlənin təsir gücünü qüvvətləndirməyə yarayır, amma niyə sözü tamamilə sual məqsədi ilə işlənmiş cümlədir. 11-ci tapşırıq yazmayacaq feili haqqında deyilənlərdən hansı yanlışdır? Yazmayacaq birinci şəxsin cəmindədir. Bəli, biz yazacağıq, biz yazmayacağıq düzgündür. B təsdiq formasındadır. Xeyr, bu cümlə inkarı ifadə edir. Yazmayacağıq, əgər təsdiqi ifadə etsəydi, yazacağıq şəklində olmalıydı. Və gələcək zamanda işlənmişdir. Bəli, cümlə, daha doğrusu söz, feil, gələcək zamanda işlənmiş feildir. Deməli, yanlış olan cavab B variantıdır. Təsdiq formasındadır. Əslində isə inkar formasında olduğu üçün həmin variantı yanlış kimi götürə bilərik. Qaz, aş, qarış, qız sözlərini cümlədə fiil kimi işlət deyə bizdən soruşur. Deməli, bunlar bildiyimiz kimi necə sözlərdir? Amonim sözlərdir, ikinci bir mənası olan sözlərdir. Qaz deyəndə həyətdə gəzən qaz, torpaq qazmaq mənasında qaz. Aş deyəndə təpəni aş deyə hərəkət bildirən söz kimi və yaxud da ki, yeməyimiz, milli xörəyimiz olan aş mənasını ifadə edir. Qarışmaq, hərəkət bildirən söz kimi qaynayıb qarışmaq mənasında və yaxud da ki, bir əlimizin deməli, ən kiçik barmağı ilə ən axırıncı barmağı arasında, ən böyük barmağı, baş barmağı arasında olan məsafəyə deyilir qarış. Daha sonraki sonuncu sözümüz qız sözü, qız övladı mənasında oğlan və qız şəklində olan qız sözü ad bildirən söz kimi bir də var qızmaq, qızdırmaq mənasında hərəkət bildirən söz kimi işlənir. Bunların hamısını fiil kimi işlətməliyik. Deyirəm, anar torpağı bel ilə qazdı,
Rüstəm təpəni sürətlə aşdı. Çay və göl bir-birinə qarışdı. Çaynikdəki su qazın üzərində qızdı. Buradakı işlətdiyim bu dörd sözün hər biri feil kimi, hərəkət bildirən söz kimi cümlədə yer almışdır, dəyərli dostlar. Və keçirik 13-cü tapşırığa. Cümlələrdə feilləri seç, cümlələrdəki feilləri seç və onların hansı zamanı və şəxsə aid olduğunu müəyyənləşdir. Gəlin başlayaq. Uşaqlar mənə Azərbaycan haqqında çoxlu sual verdilər. Burada sual verdilər sözü hərəkət bildirən sözdür. Hansı zamandadır? Keçmiş zamandadır. Heyvanlar zəlzələni qabaqcadan hiss edirlər. Hərəkət bildirən söz hiss edirlərdir. Hiss edirlər indiki zamanda işlənmişdir. Ümumi zamanda yəni. Mən bulaqdan doyunca su içdim. İçdim sözü hərəkət bildirən sözdür, yəni feildir. İndiki yox, keçmiş zamanda istifadə olunmuşdur. Sabah teatrda görüşəcəyik. Görüşəcəyik sözü feildir, hərəkət bildirən sözdür və gələcək üçün planlaşdırılmış bir feildir, yəni gələcək zamandadır. Rəqibi lazımınca qiymətləndirmirsən sözü isə İndiki zamanda işlənmiş feildir, qiymətləndirmirsən feil. 14-cü tapşırığa baxırıq, dəyərli dostlar. Nöqtələrin yerinə müvafiq feilləri əlavə edərək cümləni dəftərinizdə tamamlayın, deyir. Biləsən, verməyəcək, diqqət yetirdim. Xilas edicilər yəqin etdilər ki, axtarışlar bir nəticə verməyəcək. Arxeologlar qazıntı aparılan yerdə mən hər şeyə diqqət yetirirdim. Bir elmi öyrənmək istədikdə sən çalış ki, hər şeyi kamil biləsən. Şəklində feilləri də yerinə yerləşdirdik, dəyərli dostlar, nöqtələrin yerinə. Və beləliklə 14-cü tapşırığımız və çərpələng mövzusuna aid olan 4 saatlıq mövzu ilə bağlı olan tapşırıqlarımızı sona yetdi. Növbəti mövzumuz həmişə olduğu kimi dərsimizin növbəti səhifəsi, siz hazırda ekranda gördüyünüz səhifəsində yer alan gülüş günü mövzusu olacaq. Mövzunu bizimlə bir yerdə öyrənmək, bizimlə bir yerdə izahlarda iştirak etmək, dərsi necə faydalı edə bilərəm, övladımla daha necə səmərəli işləyə bilərəm, daha ətraflı məlumat övladıma necə yetirə bilərəm deyirsinizsə, bizimlə bir yerdə videoları izləyərək məlumatlana bilərsiniz əziz valideynlər və əziz gənc müəllimlər. Növbəti dərsimizdə görüşmək diləyilə kanalımıza abunə olmağı, bildirişlər düyməsini də açıq saxlamağı unutmursunuz. Növbəti dərsə qədər Allah amanında. Hələlik!